qardaşlarım, sənət dostlarım, mənim burada hamınız, hər kəs mənim üçün dəyərlisiniz. Hamınızı çox sevirəm. Çox sağ olun ki, bugünkü Azərbaycanda ilk dəfə çəkilən pantomima filmin təqdimatına gəlmişsiniz. Gələn ayaqlarınız var olsun. Sadəcə mən film gedəndən sonra, yəni filmə baxandan sonra istəyərdim ki, hər kəs öz fikirlərini, yəni iradlarını bu filmdə desinlər. Rauf Əhmədov, filmin rejissoru, ssenarist Rauf Əhmədov, xoş gəlmişsiniz. Operator Emin Hüseynov, filmin operatoru Emin Hüseynov. Rauf Əhmədov, deməli, bu filmin musiqisini yazmağa mənə həvalə etdi. Ona görə ona da buradan çox təşəkkürümü bildirirəm. İnşallah bu film Avropa festivallarında yayılacaq. Yəni, var ki, bu film mühüm bir yer alacaq. Yəni, bu qədər. Sevinç xanım açıq söylədiyinə görə mən ümumi bir məlumat verim. Pantomim filmə hər bölümə məlumdur təbii ki. Və mən sadəcə olaraq qısaca məlumat verim. Pantomim teatr bölümündə sözsüz sənətdir. Yəni burada yüz mimikalarla, jestlərlə çalışma fikirləri ifa eləsin tamaşaçılara. Bugünkü pantomim filmimiz isə məsələcə sülhdən, sülhün qələbəsindən və sülhün yaranmasından. Qısa bir başqa filmdə bizim rejissorumuz Rauf Əhmədov çox böyük mahirliklə, bütün sürdün ayrıntılarla çatdırıb ki, həqiqətən həyatda fırsatlı olmaq istəyirsə, yəni saf niyyətdə olmaq və sülhə meyilli olmaq lazımdır. Biz hər filmimizi daha sonra hər birimizdən dostlar fikrimizi alacaq. Çox diqqətli olun ki, sizin fikirləriniz bizim üçün çox önəmlidir. Gələcəkdə belə filmlərin daha ətraflı çəkiləndə, məsəl üçün qəlbə filmləri də çəkiləndə, onda bizə daha da aydın olacaq ki, həm musiqiləri, həm əhval-ruhiyyə hərəkətlər də biraz da geniş olacaq. İndi biraz düzdür, ilk dəfə olduğuna görə rağmen sizlərə uğurlar arzulayırıq, həqiqətən. Sevinç xanım sizlərə, mən baxmayaraq, amma deməliyəm də indi, Sevinç xanımın bugünkü gündə də yenə 18 yaşı var. Amma ki, ilk Sevinç xanımı tanıyan da mən olmuşam. İlk dəfə. O əmri mən vermişəm ki, fortepiano müəlliməsi işə qəbul olunub.
Bugünkü gündə mən onlarla fəxr edirəm. Azərbaycan xalqı bizim ordumuzla fəxr edir. Mən bugünkü gündə bizim qazilərimizi, aprel döyüşlərini salamlayıram. Əskərlərimizi, zabitlərimizi salamlayıram. Bugünkü gündə burada bizim Türkiyədə olan qonaqlarımız Yılmaz bəy, İbrahim bəy, onları salamlayıram. Baxmayaraq ki, bugünkü gündə Türkiyədə Türk ordusunun Afrin döyüşləri ilə əlaqədar, məsəl üçün gedən döyüşlərdə şəhid olanlarımızın da ruhu şad olsun. Ümumiyyətlə, bugünkü gündə bu müsəlman aləmində şəhid olanların hamının ruhu şad olsun. Həmin bu sirən günləri 11 əsgərin şəhid olması başlıca olsun deyirəm İbrahim bəy, Yılmaz bəy, Türk xalqına deyirəm, başlıca olsun. Ümumiyyətlə bu tədbir yenə bir tədbirdir, bir balaca, amma yenə də mən Rauf müəllimə üzrlər istədim ki, rejissordur, amma qonaqlar müxtəlif sahələrdən olduğuna görə bir balaca istədim ki, dəyişəkdir, hər kəsə ürək sözün deyəcək. Həqiqətən, bu pantomimi filmlərin biz o vaxtlar görürdük, uşaq ikən görürdük ki, ay çabli, belə getdi, filankəs belə gəldi o vaxtlar. Amma indi bugünkü gündə Azərbaycanda da maşallah var belə rejissorlar. Çəkilişləri isə belə çox gözəl çəkilişlər məsəl üçün. Amma o film barəsində daha da ətraflı indi mütəxəssislər danışanda, məsəl üçün anlar baba oğlu danışanda, bir və yaxud başqa bir müxbir üzvlər danışanda onlar daha ətraflı dərinliyə gedəcəklər. Bizim məsəl üçün müəllimlər var, məktəb direktorlar var, gimnaziya direktorlar var, onlar ürək sözlərini deyəcəklər. Deyəcəklər, onda inşallah düzəlişlər də olar. Amma yenə mən sizlərə yormayayım, çox belə indi çıxışçılar çox deyib. Həqiqətən mən də sizlərə bu çəkiliş qrupuna, səhnə arxasında olan insanlara da uğurlar arzulayıram. Həqiqətən bəzən görürsən ki, hətta sürücüsünə kimi zəhmət çəkir o filmin çəkilişində. İşıq tutan, işıq çəkir kimi. Rav müəllim, uğurlar arzulayırıq. Emi müəllim, Sevinç xanım və sizin kollektivinizə uğurlar arzulayıram. İnşallah qələbə müjdəsi ilə növbəti tədbirlərdə İnşallah hələ bir pantomimi filmi çəkin ki, tezliklə qələbə gəlsin inşallah. Sağ olun, sizə uğurlar. Təşəkkürlər bu gözəl heyətə, bu cür gözəl bir filmi. Yalnız dolarına görə həqiqətən də çox gözəldir. Sülhdən danışdıq. Mən gözləri qanlandı, qurban verən şəhidlərimiz var. Və bizim hazırda bir qəhrəmanlarımız buradadır ki, onlar öz canlarını ötəb edirlər və onlar canlı qəhrəmanlar, canlı əsham edirlər. Və elə məhz bu məqamda mən istəyirəm bir dəqiqə ki, bunlar şəhidlərimizin ruhunu yandırır. Все то, что есть у всех, конфликты, они есть у всех, конфликты появляются неожиданно, конфликты, все конфликты на свете, есть такое выражение, случается из-за женщин, но, видимо, все-таки не все. В этом фильме, в этом конфликте, как вы заметили, три персонажа, один основной, пессимистка, главная роль, и два альтернативных, они постарались сделать и сделали настоящего мужчину из первого персонажа оптимиста. Оптимист с маской комедии, он до конца фильма держал эту маску как мог. Он старался сделать все красиво.
красиво, прекрасно или нет в том числе. Поэтому чуть не попался на крючок, она стала им управлять. А у нее маска пессимизма, потому что женщина, она ведь должна опираться на мужчину, она должна быть уверена в нем, что он, в любой ситуации он ее не подведет. То есть, поэтому она была более серьезной. Из-за того, что в начале их отношений и фестиваль, может быть, у него будут другие лицензии, нам хотелось показать, что это именно так. Благодарю. Большое спасибо. Я на первом деле всем тербишчарам саламуйрам. Я билеп гюзел тахипте олам. Мерасимна, тайдбат мерасимна дават олдумуз чун. Севинчвам, севинетарому бидирам. Бүгінші тәйлібатына yığıştığımız film oldukça aktual bir mevzudur. Yani bu film kısa olsa da bizim büyük dünya, bizim beşeriyete bir mesajdır ki, ister məişətdə, ister adi alem masifətlərindən tutmuş dünyanın siyasi məsələlərinin həlinə qədər hər anda dünya sülh gərəkdir. Və filmin yaratıcı heyəti buna hesab edəyən kifayət qədər nail olubdur. Və bugün, yenə deyirəm, bu olduqca bir aktual məsələdir. Dünya sülh istəyir. Bugün dünyanın bir çox qayna nöqtələrindəki müharibə ocaqlarının olması, nəinki 10 minlərlə, 100 minlərlə, milyonlarla insanın müharibədə həlak olması, öz daimi yaşayış yer itilməsi və bütövlükdə götürülən ümumiyyətlə, bugünkü gün dünyanın 3-cü dünya müharibəsi təhlükəsi ilə üzbəz dayandığı bir vaxtda belə filmlər, belə sənət əsərləri dünyada, dünyaya mesaj göstərir ki, sülh gərəkdir. Və bugünkü təqdimat mərasimində yenə də bir tarixi günə təsadüf edir. Bildiyiniz kimi, bugün bizim Azərbaycanın Cənnət diyarı Şuşanın Malbəli və Şuşa kəndinin işğal olunması günüdür. Və bu da bir ağrılı bir hadisədir. Və bütün bu hadisələr də bir daha yenə də sülh tələb edir. Mən yaradıcı heyətə uğurlar diləyirəm. Bu gözəl tədbir üçün, onları gözəl təqdimat üçün, gözəl film üçün onları təbrik edirəm və xüsusən də bu bizim tədbirin, bu bugünkü filmin musiqisi olduqca qəlb oxşayandır. Olduqca bir insana nisbinlik əhvalı ruhəsi bəxş edir və təbii ki, bu belə də olmalıdır. Biz Sevinç xanımın bir çox əsərlərini dinləmişik. Onun əsərlərinin ana xəttində bir qızıl hərflə, bir qızıl xəttlə vətənpərvərlik keçir. Biz bu onun yaradıcılığında həmişə Azərbaycan görmüşük. Onun yaradıcılığında Azərbaycan bayrağını görmüşük. Ümumiyyətlə Sevinç xanımın tədbirlərində bugünkü bizim mərasimdə iştirak edən Qarabağ qazilərini görmüşük. Mən bunu çox yüksək qiymətləndirirəm. Hardasa Azərbaycan əsgərinə hörmət var, Azərbaycan ordusunun döyüşçülərinə hörmət var. Bizim ora mənim üçün də bir ali məkandır, ən ali yerdir. Bir daha yaradıcı kollektivə təbrik edirəm və uğurlar deyirəm. Mən fürsətdən istifadə edib Sevinç xanım, bütün yaradıcılığında bu qəhrəmanlıq tarixini, bizim Azərbaycan xalqının tarixinə işıq salır və mən Azərbaycan yanına mübarizə xidmətinin 130 illik tarixini əksəcəm bu kitabı Sevinç xanım hədiyə edəmək istəyirəm. Bəli, məhz bu filmin göstərkarı Sevinç xanım olmağı təsadüfi deyildir. Sevinç xanım hər kəs tanıyır. Sevinç xanım çox vətənpərvər xanımdır. Sevinç xanımın bəstələri belə vətənpərvərlik ruhundadır. Xatırlatmaq istəyirəm ki, bu hər birinə məlumdur. Mən xatırlatmağa özümə borc bilirəm. Ulu Öndər Heydər Əliyev, onun xanımı Zərfə Əliyevaya, Cənab Prezidentimiz İlham Əliyev, Mehriban xanım Əliyevaya bir çox bəstələri vardır Sevinç xanımın. Türkiyə xalqının sevimlisi və orada bir çox mükafatların layiqçisidir Sevinç xanım. Sevinç xanıma xüsusi alqış gəlsin. Elə Türkiyədən söz düşmüşkən, bizim Türkiyədən çox hörmətli qonaqlarımız var. Mən istəyirəm, İbrahim bəy, Yıldırım, sizi bura dəvət edin və sizin fikrinizi alın. Bizim üçün çox dəyərlidir sizin fikriniz. Bilmək istəyirəm.
Film hakikaten güzeldi. Süre anlamında tam ideal bir süre düşünülmüş filmin akışıyla ilgili. Oyuncuların seçimi, onların mimikleri, jestlerine kadar düşünülmüş. Çekim çok güzeldi. O teknik kameranın yaklaşımları. Yani teknik açıdan hakikaten kusursuz bir film ortaya konmuş. Azerbaycan'a yakışan, sanatçılarımıza yakışan bir çalışma olmuş. Dünyanın her ülkesine gösterebilecek bir film olmuş. Pandemim olması sebebiyle söz de yok. Dolayısıyla bütün coğrafyalarda kullanılabilecek ve üzerine konuşulabilecek mesajları olan bir film olmuş. Onlar da gerçekten emek hak ettiği yeri bulmuş. Çantan kutluyorum bütün çalışanları. Elbette barış, insanlığın şu an en büyük ihtiyaç duyduğu temel duygu, temel uzlaşma noktası. Bu noktada emek harcayan herkesin emeği inşallah yerini bulacaktır. Kavga etmek kolay, küstürmek kolay ama hakikaten anlaşmak ve hoşgörü içerisinde birbirinin zıt fikirlerine sahip çıkarak, en azından sahip çıkmasak bir saygı göstererek yaşamayı öğrenmek çok önemli bir meziyet. O noktada bugün burada gösterilen film bu mesajı da bize sunmuş oldu. Hakikaten etkileyici bir filmdi. Yani bunu eğer gösterim hakkı konusunda bir sıkıntı olmazsa ben de kalmakla kullanmak, paylaşmak ya da üniversitedeki derslerimizde kullanmak isterim. Çünkü üzerinde tartışabileceğimiz bir mesajı var filmin. Çok değerli misafirler, çok değerli gazilerimiz. Ben demek istiyorum ki başarı asla tesadüf değil. Ve bugünkü ortaya koyulan Sevinç Hanım'ın başarısı da tesadüf değil. Onun arkasında çalışmak, çalışmak, gene de çalışmak. Ben bu filmi seyredende bir söz hatırlayacağım. O söz belki yakin siz de hatırlıyorsunuz ki hayattaki en dehşetli çığlık sesi sessizliğin çığlığıdır. Bazen insan konuşarak, bağırarak, çağırarak ifade etmediğini belki bir anlık bir küsmeyle, belki bir anlık bir suskunlukla daha iyi ifade edebilir. Ben de bugün bu filmde bu bazı şeyleri bugünler bağırarak, çağırarak ifade edebilmediğimizi belki bugün o filmin sessizliğinde çok şeylere başa düştük. Allah inşallah dünyada sulhu bergarar etsin. Türkiye hakkında da verilen başsağlığına, şehitlerimize rahmet dileklerine göre çok teşekkür ederim. Ama önümüzde kaçınılmaz olan bir savaş var ve biz bugün bu kaçınılmazı veririk. Elbette kurbanlarımız bu yolda çalışacak, kurbanlarımız, şehitlerimiz olacak, gazilerimiz olacak. Ama ümit ederiz ki bu savaş bizi dünyada hak ettiğimiz yere getirecek. Allah şehitlerimize rahmet etsin, teşekkür ederim. Çok sağ olun Yılmaz Bey, biz de teşekkür ederiz. Bugün bizimle olduğunuza göre. Söz isteyen verim Ana Veziroğlu. Buyurun. Biraz başka cür konuşmak istiyorum. Biraz tanıştık ki ben de edebi sözden uzakam, çok uzakam, hepinden çok. Çünkü söz olan yerde edebi susur. Ve bugün bilincine kadar bu dört güzel insanı yaşıyor. Ben adınızı bilmem, çok özürlü sayın. Ama sizin karşınızda ben baş ederim. Teşekkür ederim. Memnuniyetle baş ederim. Ve inanın ki sizin burada olmanızla böyle şeref ediyoruz. Çok büyük şeref ediyoruz. Öyle bilirdim, hemen diyordum ki ya biz uzadık. Ne muharebe, ne falan şey. Ama sizin bir de gövdenize bakanda, bu cür cesur sıfatınıza bakanda ben dedim yok, yerin hazır olacak, mutlak kadar çalacak, mutlak. Bizim oğullar sizden mutlak bir de adil yolunuz olacak. Yerin ki bu Karababa hakikaten de ağası yok, geçtir. Ve bugün sözsüz ki en büyük minnettarlık defalarla beni davet edildi. Her defa bilmiyorum ben, biraz başka gezeren, başka cür gidiren, biraz tersif dolu, biraz sevinç dolu vesaire. İnsanın yakın sikletinde olan bir şeydi. Bugün ona göre Sevinç Hanım her defa ben davet edildi. İnanın ki kireşen ki yeni bir şey öğrenci. Allah canını sağ olasın var gözlerim. Pantomimo diyen de ümmette ben hiç vakti o pantomimo tiyatrına ümmette bakmamışım.
Nice kibarla değiller, nesimini seviren bir de soruşurlar şimdi değil edebiyatın geçmişi. Doğru nesimini nice kibirler felsefesi ağırdı. Bu pantomim o çok ağırdı. Versini çıkarmıştım. İnsanlar burada yaşıyorlar için siz de bak burada yaşıksız, kadınsız doğrudan berek eden. Ve size minnettarlığı bildiririm, çok sağ olun. Ve bir şeker insan için ben diyebilirim ki oradan neyi kavradım, neyi verdim. Sadece o, ben hiç verdim ki bu hürmetli kardeşim Rusya'yla danıştı ama Rusya'yla ele danıştı ki Azerbaycan'da ele bir için daha güzel seslendi. Ve ideyası çok güzel bir hakikaten de. Fikirleştim ki de bunu Rusya yazışın deyirler. Rusya'da olan insan yazmalıydı bu eseri. Bilmem niye, niyesi ne soruşmuyor. Ama ona göre çok zor kardeş. Hem rejistör olasan, hem ideya rapleri, hem sinarın medifi olsan ve güzel eseri takdim edersen. Çünkü eserdi bu. Tekçe pantomima deyip geçmişi kartırlamıyor. Tarih ile bugün yazılır ve bugün de yazıldı. Ve hoşuma gelen aktör heyeti, aktris heyeti. Ve çok güzeldi ki sağ ol Sedis Hanım. Sağ olun kardeşimin adını unuttum rejistörümüzün. Rahul Mehmet'im ki orada galebe de ben ilkileşirdim hemşe ki bütün dünyada muharebeler kadınlar başlıyorlar. Çok galebe, çok tersirli kadınlar başlıyorlar. Ve burada da bizim hemcinsimize büyük hürmetle verdi ki verdi. Sülh her şey halledilir. Ve bazen usulsüz açık hıçkırtılar adamı diksindirir. Ve o diksindiren de Sevinç Hanım'ın musikisiydi. Tabii ki her üçü ve üçün büyükken de diye aparatımızın büyüklüğü ondadır ki bunu o kadar güzel takdim, tercüm ediyor ki ister istemez sakitçe durup bakırsan ve ilahi bunun ahırı olmasın diye yerinde kucağınırsın. Öyle bilsen ki sür elinizden uçan giden güneşin. Ve bu... Değerli kardeşler, birinci hoş geldiniz. Bu günleri çok değerli bir filme baktık. Bu filmde sessiz değil ve mahnının hacmin baktık. Alışılacak lazım oldu ki her zaman böyle sükür məqamlı bir eserler ortaya koysun. Ben Sevinç Hanım'ı təbrik edirəm, Rahul Mehmet'i təbrik edirəm. Çok ki Mehmet Salman Mehmet dedi, sağ olsunlar üstümüzü dəvət edirdi. Bu günlərin Vətən Qəzetinin başlayacaktı üçünü. Ben belə tədbirə almışlayıb ve belə insanların qabağında başlayıram ki həmişə belə güzel eserler yaratsın. Sağ olun, minnətdarım. Söz teşekkürümü bildireceğim. Hakikaten film çok güzel bir film oldu. Çok özel bir anlam getirdi bize. İnşallah bu film daha büyük bir sahnede, daha büyük bir ekranlarda görseler. Bu filmle ben sadece bir anlam götürebildim ki herkes öz elindekine sahip olmalı. Kemal'dan bir şeyin de alnına gitmek lazım değil. Elindekine sahip ol yeter. Her bize yere teşekkür ederim. Bildiğiniz gibi herbiciler çok danışmak hoşlanmıyorlar, boşmak çok hoşlular. Olsun üzüldü sahibi. Teşekkür ederim. Size uğurlar arzu ediyorum. Gelecek faaliyetinizde de. Uğurlarınız her zaman bol olsun. Bu kadar. Çok sağ olun. Teşekkürler. Gazi Ülfet Hasanov. Evvela ben de her birinizi salamlayıram. Çok sağ ol deyirəm ki, bizi de belə Sevinç xanım tədbirlere dəvət edirsiniz. Burada her bir əziyyət çəkənlərə öz minnətdarlığımı, təşəkkürümü bildirirəm. Çok sağ olun, var olasınız. Teşekkür ederim. Qazi Anar Məmmədov.
Əlvaxtın tədbir iştirakçılarına salam verirəm. Sayın Xanım Murad bəy, çox gözəl bir film hazırlanıb. Mən də ilk dəfə filmə baxıram və həqiqətən də çox təqdirə layiqdir. Bildiyimiz kimi, həm bizim dövlətdə, həm Türkiyə Cumhuriyyətində, Türkiyə dövlətində müharibə gedir. Yəni, fikirləşə bilərsiniz ki, bizdə müharibə getmiş sakit. Xeyr, biz müharibə şəraitində yaşayan bir dövlətik. Mən arzu edərdim ki, bu film, bayaq Natiq qardaşımız dedi, böyük bir ekranlarda, hər bir yerdə film bizim qalib olmağımız münasibəti ilə göstərilər və bütün dünyaya biz necə bir dövlət, dövlətlər olduğumuzu sübut edərik inşallah və bu filmlər hər yerdə bizim Qarabağ torpağımızda, Şuşamızda, Laçınımızda, Kəlbəzərimizdə, Ağdamımızda, Füzulimizdə bütün işğal olunmuş 90-cı illərdən bəri deməzdim 17-18, yəni bu illərdə bütün işğal olunmuş torpaqlarımız inşallah qayıdar və həmin yerlərdə biz bu filmləri inşallah göstərək. Sizin uğurlarınız bol olsun, Rauf bəy, Seyniz xanım. Siz həqiqətən də vətənin, millətin bayrağına dəyər verən insanlarsınız. Təşəkkür edirəm. Uğurlarınız bol olsun, minnətdarım hamınıza. Sağ olun. Bu gözəl tədbirə dəvət elədiyinə görə dərin təşəkkürümü və minnətdarımı bildirirəm. Məndən öncə bizim çox hörmətli qazilərimizdən biri çıxışında bildirdi ki, biz hərbçilər çox danışmağı sevmirik. Bəli, bu həqiqətən də belədir. Biz sözümüzü hər bölgəsində deməyə bacarırıq və bunu sübut dilədik. Əgər aprel döyüşləri düşmənə sarsıcı bir mesaj idisə ki, biz döyüşməyə də bacarırıq və vaxt gələcək biz torpaqlarımızı sonuncu metrinə kimi azad eləyədik və buna qadiriz. Sevinç xanımın və Rauf müəllimin bugünkü əsərində isə biz bütün dünyaya mesaj göndəririk ki, biz eyni zamanda sülh tərəfdarıyıq. Əgər düşmən bunu başa düşmürsə, lazım olan vaxt, lazım olan zaman bizə son sözümüzü deyəcəyik. Çox gözəl bir əsərdir. Mən Sevinç xanımın bundan əvvəlki əsərlərinə, xüsusən kompozisiyalarına, melodiyalarına çox maraqla dinləmişəm, baxmışam. Elə hisslər var ki, həyatda onun sözlə demək mümkündür. Yəni, şair şeirini yazandan sonra o artıq onun deyil, o xalqındır, onun oxucusunundur. O biraz rahatlıq tapır. Öz içindəki hissləri sözlə başa salır. Amma musiqi ilə başa salmaq bunu, çox çətin hissləri qabartmaq, üzə çıxartmaq çox çətindir. Rauf müəllimin böyük rəhməti var. Bu əsərin ərsəyə gəlməsində mümkündür, musiqi ilə də fədən mümkündür. Amma musiqi ilə onun pandemiyalar, hərəkətlərlə sintezini yaratmaq çox çətin bir, yaradıcı bir işdir. Mən hesab edirəm ki, bu əsər öz layiqliyi tutacaq. Bu əsər bütün nəinki Azərbaycanda olan tüm millətlər, xalqlar üçün, eyni zamanda bütün dünyaya bir mesajdır. Ki biz sülh tərəfdarıyıq, amma eyni zamanda gücümüz, qüdrətimiz yetərlidir ki, bizim qarşımıza çıxan bütün düşmənləri öz yerinə oturacaq. Və burada mən bütün Türkiyə, Türk dünyasına başsağlığı vermək istəyirəm. Bizim son zamanlar verdiyimiz şəhidlər hamımızın şəhidlərdir. Bizim də şəhidlərimiz. Başımız sağ olsun. İnşallah Azərbaycan həmçə Türkiyə ilə bir millət, iki dövlətdir. Hər an bacardığımız, əlimizdən gələn, istənilən vəziyyətdə sizin yanınızıyıq, arxanızıyıq. Və mən Sevinç xanım, sizə Rauf müəllim sizə, gəl bütün yaratıcı kollektivlər, alqışlar, alqışlar, gözlər, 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 göz
ehtiyatta olan Polkovnik Leytnant Vagif Tuşkun. Teşekkür ederim. Değerli üyeleriniz. Ümit Televizyon'da yayın şirketinin rehberi Rahman Cevdet buradadır. Sizin fikirleriniz var. Mümkünse Rahman Bey. Ben de öz adımdan, eyni zamanda Mütevler Yayın Şirketi adından Sevinç Hanım'ın bu güzel takılmaz münasebete tebrik ediyorum. Doğrudan da Sevinç Hanım vatanperverliğiyle Azerbaycanımızda, doğu vatanımızda öz izin, öz sözün diyen ve öz izin koyan bir insandı. Sevinç Hanım'ın kifayet kadar, kıyafet hanımsın ve kifayet kadar onun senetinden haberdar olan bir insanım. O cümleden de vatanperverliği mevzusunda bütün tedbirlerde mütemadı olarak iştirak eden bir hanımdı. Bu nöktenizlerden mütevleri yayın şirket idare heyeti dengararıyla bestekar Sevinç Topik kızı Fahri Ferman'a teltif olunup ben isteyerdim Fahri Ferman'ı teklif edin. Hürmetli hanımlar ve cənablar, hoş gəlibsiz. Bütün kollektivi təbrik edirəm. Həqiqətən də uğurlu bir layihə idi. Təşəkkürlər, Vüqar. Bu gözəl filmdə böyük əməyi olan belə gözəl filmi yaradan rejissorumuz Rauf Əhmədov. Ve fikirlerinizi alalım sizden. Evet. Çok sağ olun. Siz sağ olun. Sağ olun. İbrahim Yıldırım. Lale Qətin. Qeyd edeyim ki, Lale xanım Musiqi Gənclər Məktəbinin rəhbəridir və Azəri İncilər də vokal qrupunun Azəri İncilər vokal qrupunun rəhbəri Gülnara xanım da burada yoxdur. Ona da təşəkkürümü bildirirəm. Lale xanım, sizə təşəkkürümü bildirirəm ki, belə gözəl uşaqlar yetişdirirsiniz və o uşaqları mənə həvalə edib onlara gözəl mahnılar bəstələyirəm. Çox sağ olun hər bir şeyə. Təbrik edirəm. Filme bakandan sonra bir fikir geldi ki işte bilmem düzlüğü yok. Ancak her birimiz yanımızda olan yakın bir dostun, bir insanın kadrini bilmeliyiz. Ve onu itirmezsek biz bilmirik onun kadrini ama yine itirmeyik. Ve ben böyle genelde geldim. Yakin ki böyle başa düştüm bu filmi ve hamınızı tebrik ederim. Sevinç Han Musiqi çok duygulandırdı bizi film özü de ve filme uğurlar arzulayacağım. Arzu ederim ki necə ki bizim uşaqlar Sevinç Hanım'ın mahnılarını bilgə bütün sahnelerde okuyorlar ve uğur kazanırlar. Ben de arzu ederim ki bu film büyük uğurlar tapsın. Fatıma Hacıbəyli. Güzel hanım, ben de Sevinç Hanım, həmişə söyləmişəm, indi də söyləyirəm, çox dəyərli bir xanımdır. Baby face siması var. Yəni ki, dostlar alışlar bunu təsdiqləyər. Yəni, ən azından çox dəyərli bir xanımdır, istedalı bir xanımdır. Əsas o, yaradır, yaşanır. Vallahi billahi. Ümumiyyətlə, bu görüntünü diqqətlə izləyəndə aktyorları görmədim burada. Nəcəbsə yoxdursa burada. Çox dəyərli aktyorlar. Ümumiyyətlə, bu gözəl görüntülərin baş qəhrəmanlarını görmədim. Ürəkdən təbrik edirəm. Uğurlarınız bol olsun, daim olsun, axarınca olsun. Təbriklər. Baş redaktoru İsmail Xələfli.
naib etkinizi bildirirsiniz? Sevinç Hanım təbrikçiliyidim. Əslində mən Sevinç Hanım'ı çoxdan tanıyıram, amma iki gün bundan vaxt kəşf elədim tədbirlərin birində. O milli qəhrəman Mübariz İbrahimova görə bizim hamımızı qaldırdı, əla təşkilatçılar qarşıq. Və bu birinci dəfə deyil. Sevinç Hanım harada varsa, orada vətənpərvərlik ruhu var insanlarda. İnsanlarda həyata düzgün yanaşma var, düzgün baxış var. Sevinç Hanım'ı bəstəkarlarımız, şairlərimiz, yazarlarımız çoxdur. Amma Sevinç Hanım həm gənc, həm də qəti şəkildə öz sözünü demiş vətənpərvər bir xanımdır. Təbrik edirəm Sevinç Hanım'ı, uğrarız bol olsun. Çox sağ olun. Kamran bəyin arzusu rəyində qalmasın biz aktyorumuzun təşəkkürnaməsini verən Tərman Ağıyev. Tərman fikirlərini alın. Məmmədova Aynur, bizim fəxrimiz, ikimiz, qəhrəman xanım. Hər birinizə təşəkkür edirəm, hər birinizi öpürəm. Qarabağ qazilərim, qardaşlarım qabağında mən baş əyirəm. Sizlər olmasaydı, biz burada indi nə rahat bir təqdimat keçirərdik, nə rahat yaşayardıq. Yəni siz bizim övladlarımız üçün, bizlər üçün öz həyatınızı qurban verirsiniz. Vətən yolunda, xalq yolunda canlı şəhidsiniz demək. Hər birinizi öpürəm, çox sağ olun. Və mənim ən böyük arzum budur ki, ən böyük arzum, düzdür, mən mahnılar yazıram, təqdimatlar keçirirəm, kliplər çəkdirirəm, bunu xalqıma nəyisə bir çatdırıram, yəni sevindirirəm haldasa. Amma ən böyük sevincim mənim o olacaq ki, mənim Qarabağa yazdığım mühtəşəm bir kompozisiyam, Zəfər kompozisiyam Qarabağda səslənəcək və tezliklə bizim kənar prezidentimizin bayrağımızı Qarabağda dalğalandıracaq, Şuşada, Xankəndidə, Xocalıda və mənim kliplərim orada çəkiləcək və mənim ən böyük arzum budur. Çox sağ olun, var olasın. Şükürümü bildirirəm ki, yəni sizin də zəhmətiniz çox oldu. Çox oldu, çox sağ olun, mənim əzizlər. Təşəkkür edirəm.